Salamlar, hoş gördük hər birimiz yeni blogda. Pişik balalar, var həyatımızda pişik balalı idi. Uşaqlar hər gün nəsə yedirirlər, xalacınlıqdan götürdülər, ətdən, sümükdən. Əl o vurma, sən bana la qumra, ay anası, Allah. Şəliyom, peşlik səsi yandan, həməsinə gidir. Hər yaz var, mən qorxum. Ay, bu çizik oyuncusu sayı. Eller ozu sabunlu if yun geçe. Gel şimdi. Oh, kumralı deme yine ola ne trokay? Tutuyor eller. Hadi bakmayayım o pizza. Ya bunlar eləməyin, qoy yesin. Küsüfçə yəsdi bax, qaçdı getdi, incitdi öz deyə görsən. Dəyməyin. Özdə ətə də əli özü vurmayın da. Hava sərindir, neçə gün çürüşlü 40 dərəcə istilər oldu dalından hələ bu günlərim. Gecə yağış yağıb, sulu idi yaxşı torpağı şəkəyə, kəndlərə də yağıb bəzi. Sərinlədi havamız. Banun da müalicəsini eləyirəm. Banun inqaliyasiyam var, ən az əli uyuyur, gəl. Bu gün qonşumuz yeməyə qonaq çağırmışdı bizi. Günorta yeməyini olar da olmuşuq. Uşaqlar oynayır. Qaynağım da bizə fındıq ləpələyir. Bir içi biber var. Badımcan sırdaq eləmək istəyirəm. 2-3 tane de biber atacağım içine. Badımcanlar da var. Ha badımcanlar özünüzdən eləməmisiniz? Ha. Ha, vedrədədir, çövüldüm, onlardan işlədərəm. Nə boyda badımcanlardır? Toxumluq deyə saxlamışam. Ama değil. Kıdalar da var ilə üstündə. Nada da var. Çiçeği de var. Bir dənə pomidorum zayıf oldu. Pomidorumuz bu il hələ yetişir qızarmıydı üstündə olanlar da. Yayın ortasıdır. Hələ ki pomidor yoxdur. Bazardan arıq. Düzdür, şurada reyhan olmur. Amma iki dənə istəyirəm üstünə. Reyhandan sevirəm deyə. Çox yox, iki üç dənə. Bir de xiyarlar da var. Səhər yığmışıq. Bir de istəyirəm əsas məsələ petruşka, cəfəri. Bunlar şeydir.
var. Çarağızda tutmaya taçan. Petruşka tarafta da. Birbirine bir şeyle. Moruklan da hala üstünde var. Sen uşaklar bugün yok mu ettiler deyilsin. Kavurga yoktu bunda. Yudum canları, yudum temizledim. Böyle içi üç yerinden soydum. Böyle bu formada kesip dört yere tuzlamışam. Bunları tuzlayıp 15-20 dakika saxlamışam. İndi bunları suyunu sıxasayam. Pomidordu. Mən 7 nəfərliq deyə hər iki badımcan bir pomidor nəzərdə tutmuşam. Bu da sarımsaqdır, içi başdır. Yarısını əvvəl, yarısını sonra əvəz eləyəsəm. Sıxın bunları. Yayım ən dadlı 4 yeməyindən biri. Doğrama. Pomidor çırpması, badımcan sırdağı, bir de lobya, en meşhur da yemeği, en tatlısı budur macera. Macera badımcan sırdağı, en tatlısı. Bilir yandan da yumuşağı tez pişir badımcanlar. Birinci bol yağda badımcanları çevirə-çevirə hər üzünü qızardırıq. Biberlər, badımcan sırdağını əlavə eləyənlər də var, etməyənlər də. Bu dəfə biberli elədim. Biraz da biber yanına əlavə eləyirəm ki, badımcanla bir yerdə zərif qızarsın. Və qabığını soyduğum pomidorları 4 yerə təxminə bölüb, 20 pomidorlardırsa. Bir üzərinə əlavə edirəm. Çox sadə yeməkdir, bunu cənub yeməkdir bilirlər. Ən çox cənub bölgəmizin yeməkdir. Sadə, ətsiz, yay yeməkdir. Pomidor biraz pişsin deyə qapağını da ötüb gözləyirəm. Bu arada Rəsul datası ilə komotu
remont edirlər, təmir edirlər. Komodlar biraz nasaz işləyirdi. Yanımda səslərini eşidirsiniz, yəqin bayaqdan. Pomidorlar da bişdi, hazırdır. Cəfərini üzərinə əlavə edirəm. Bir də sarımsağı. Vamkodda qoyuram 1-10-15 dəqiqədə bu şəkildə pişsin. Dadı tamı qarışsın bir-birinə. Duzunu da biraz səpirəm üzərinə. Badımcanları duzlamışdım deyə çox az səpirəm. Və yeməyimiz hazırdır. Gəlin. Al, Mural, o başa qoy yenə qoy. Hə, artıq Moskvaya qayıtmağımıza az qalmışdı. Dedim, bir-iki dəfə də gələk meyvə bağına baxaq. Bura fındıq bağımız idi. O vaxt atamla o qədər gəlirdik ki, hər axşam gəlib bu ağaçları suluyurduq, otlarını təmizləyirdik. Bu dəfə gəldim ki, gör neçə ildir burada olmuram. Ağaçlar böyüyüb, amma çox az hissəsi qalıb, qalan hissəsi yanıbmış. Təsadüfən qonşu həyətini yandıranda bu tərəflərdə yanıb, çox hevsləndim, çox pis oldum. Biraz gəzdik, İlyasla, Rəsulla gəlmişdim. Uşaqlığımı gördüm, burada gəzdikcə, elə bir yadıma düşdü uşaq vaxtı gəldiklərimiz. Biz həmişə təbiətə bağlı olmuşuz, təbiətə, meyvələrə, ağaçlara, güllərə. O vaxt da bura başqa cür idi, elə bilirsiniz, yoxsa dəyişikdi, qapısıları idi mi? O qapını təzə qoyursun. Ha, burada sahədə deyə bilir, adamlar işləyən yerdə öyle idi. O tərəfdə. Ha. Alma qaşları. Meyvə bağı, almalar. Qozaq acımaz. Limon bağında alma qaşlar. Bura limon bağı deməndilər. Limon bağıdır adama alma qaşlar. Bir dəfə də gəlib biraz fındıq yığdıq. Biraz da alma yığdıq. Quba alması yetişmişdi. Yay alması. Nə oldu? Əylə. Nə oldu? Bir dənə bu qaşlar. Ama ne de hüseyin? Sarmaşan kaçmıyor. Bakayım. Ha, qaydanda anam dili de dəydim. Qonağımız vardı. Orada ayrı, ayrı nasıl? Bir dakika ya. Allah. Xalam oğlu qonaq çağırdı. Karizmatik, çok sevimli. Gel, hoş, hoş gelmişsin. Ne tersen? Xoş gəlmişsən. Neçə ildir görüşmürdü o. Mən görməyəli yeç olan oldum. Xoş gəlmişsən. Xoş gəlmişsən, xoş gəlmişsən. Sağ ol, yaxşıyım. Sağ ol. Gülə gülə. Sağ ol, sağ ol. Burada bizim kəndə qaydanda bir çay yolu var, bir dağ yolu var. Çay yolu daha yaxındır deyə çay yolu ilə dediyi qayda. O da çaya su çox gəlib, maşının biri batıb qalıb çayda. Bizim maşın biraz ağırdı deyə keçmə ehtimalı var. Onu gözləyirik ki, onu çıxarsınlar.
hündürdür deyim aslında daha doğrusu. Sonra çeçək. Amma belə də yağışlı, su, bol sulu vaxtda çeşməyə çox təhlükəlidir. Maşın qalır çayın ortasında. Amma çox yaxın yoldur kəndə. Ona görə bu yoldan çox istifadə edirik. Dağ yolu uzaq gəlir. Xatirə qutusu göstərdiyin izləyicilər üçün istədim ki, bir neçə xatirələrimi bölüşüm. Tam olaraq nəyi nəzər tutursunuz deyə bilmərəm. Yəni, mənim xatirələrim, baxın, uşaqlıqda məktəb vaxtından saxladığım açıqçalarımdır. Rəfiqələrimin yazdığı, özümün yazdığım 2003-cü ildə Könül və Solmazdan yadigar, məsələn, 2005-ci ildə nənəm, babam, xalamın təbrikçi ad günümdə yazdıqları ürək sözləri. Aytellin yazdığı rəfiqəmin 2003-cü ildə, yəni belə şeylərdir ən çox xatirələrim. Qumral üçün doldurmuşdum bu kitabı, Qumral doğulanda vermişdi. Bu nədir? Bu məktubdur. O vaxtı dövrdə telefonla WhatsApp, internet yox idi. Ancaq telefonla Rəsulla Nişanlımda mesajlaşırdı. İndi o dəftərləri də göstərəsəm sizə. Bu həmin vaxtda Rəsulla məktub yazıb. Moskvada yaşayırdı, oradakı adresini öyrənib, sürpriz olsun deyə ona əliyası məktub göndərmişdim. Keçmiş dövrlərdəki kimi. Biz bir il, 8 ay nişanlı qalmışdıq. 2 dəfə məktub yazmışam ona. Həmin müddətdə ancaq telefonla danışmaq olurdu, internet yox idi. Bir də mesaj, SMS göndərmək mümkün idi. Hətta o vaxt o qədər mesajlaşırdıq ki, toy ərəfəsində Rəsul gəldi, mənə belə bir bağlama dəftərlər verdi. Deyirəm, bunu dəftərlərdir. Dedi ki, bəs biz nişanlı vaxtda bir-birimizlə nə mesajlaşmışıqsa, telefonda SMS-lə göndərdiyimiz hamısını dəftərə yazmışam. Bir qalan axır bir ayın üçün çatdıra bilməmişəm. Dedim, onu da dedi, sən yaz, dalını davam elə. Baxdım güldün üzünə, dedim ki, tək sən yazmamışsan, mən də sənə kimi öz dəftərim hamısını yazmışdım. Yəni, bir-birimizdən xəbərsiz, nişanlı olduğumuz müddətdə bir-birimizə nə yazmışıqsa, hamısını dəftərlərə köçürmüşük ki, qalsın yadigar. O vaxt keçmişin telefonlarında qalmasın. Məsələn, Natavan Rəsula 2008-ci il ayın 13-ü noyabrın 16:45-də nə yazdı? Sonra o nə cavab yazdı? İndi belə oxuyuram. Gülməyim gəlir, deyirəm ki, bunları həqiqətən biz yazmışıq, bu qədər romantik olmuşuq. Hamısı şeirlərdir, baxıram ki, elə salamlaşmağımız da şeirlərləndir. Bəlkə də belə daha yaxşıdır. İndi belə nişanlılar var, bilmirəm. Hələ bu dəftərlər çoxdur. Bu iki dənəsidir təkcə. Bir qısa Moskvaya aparmışam. Və burada bunların içində var nə qədər olardı. Bunun özü mesajlaşma dəftərimizdir. Bu da Rəsul köçürüb hamısına. Sonra bunu mən yazdığımda mesaj dəftəri. Görün, nə qədər kitablara yazmışıq həyatımız elə bil ki. Mələ ən böyük xatirələr indi oxuyuram. O vaxt ki, küsülüklərimiz, mehribançılıqlarımız, hətta bəzən deyirəm ki, sən mənə belə deyirdin, indi belə danışsan, deyir. Olmaz o, mən deməmişəm. Hamısı sübutdur, deyirəm, var, hamısı var. Bu da... Bu da Arazda oxumuşam.
Buradan tanıyanlar varsa Araz kursundan yoldaşlarıma salam söyləyirəm. Xalam, gündüz xalamın oğla, Ali Obaq yazıb ki, ən böyük arzum budur ki, rəsba qovuşasın. 2008-də balaca uşaq idi onda. Sonra burada Araz'ın təbrikləri, hər bayramlarda Araz kursundan təbrikləri gəlirdi. Onları bilmirmişəm, kandiyyətə. Bu da ağıllı daş Mir Sabir. Bu mənim ədəbiyyat müəlliməmin vətən şeirini gözəl dediyin üçün bu kiçik hədiyəmi sənə bağışlayıram. Şeiri həmişə sev. Hörmətli Sevinç müəllimə. Hə, mən şeiri həmişə sevirəm valla. 2002-ci ildə verib. Düz 20 il qabaq. Bəsin yoldaşlarıma. Gör nə qədər də açıb qulağı hamısını bir-bir oxusam, hamısı qızlarımızın, rəfiqələrimin yazdıqları dəma, göndərdikləri sözlər, xatirələr, bir-birimizi ötürdüyümüz. İlahə, sinif yoldaşı. Maraqlıdır. Belə xatirə qutum, yəni. Da çiftli çöplərinə kimi var, bir xatirəsi var deyə saxlamışam. Hər şey var burada. Bir dəfə də danışmışdım onu. Məzun uşaqlar bir-birimizə yazdıqlarımız. Yəqin ki, belə çox yazırsınız bir-birimizə məzunlar yazır indi də. Ürək sözlərimiz, belə qızlarımız, oğlanlarımız yazmışdıq bir-birimizə. Şəkillərdən də göstərərəm bir ki, həmişə istəyirsiniz, soruşurdular. Tortoy şəkillərimdən. Sonra sinif yoldaşlarıma da salam söyləyirəm. İnstitutdan qrup yoldaşlarıma. Mən Şəkidə Məlimlər İnstitutunda oxumuşam. Təşəkkür. Atama yazıblar. Bu şeiri o vaxtı məcburi köçkünlərlə bir işləyirdi. Onlar komitə üzvü idi, sədri idi Şəkidə. Onu atam o qədər çox istəyirdilər ki, ona hələ şeir də yazıb vermişdilər. Də istədim. Də ki, əlimə keçdi deyirəm, bu nə şeirdir. Burada çox şeylər var, çox xatirələr var. Hə, onu deyirdim. Bir patokumuzda bir qız var, Müjən Əlizadə. Buradan salam söyləyirəm ona. Həmişə deyir ki, Nata, ben heç bizim adımızı çəkmirsən, heç yada düşmürək. Valla düşürsünüz, hamınızı çox istəyirəm. Onun timsalında bütün qrup yoldaşlarıma, tələbə yoldaşlarıma, hamısına buradan çoxlu salamlar. İzləyənlər də var, mən YouTube-da yazanlar da var. Bir dəfə müəllim, hansısa müəllimlə sözüm düz gəlməmişdi, oturub ağlamışdım. Sizin yoldaşlarıma dəstək məktubu yazıblar. Ülviyə və Xədicədən Natavına dəstək məktubu. Mən heç vaxt haqsızlıqlara elə bil ki, gözümü bilmirəm də, ürəyimdə dərd olur kimdəsə haqsızlıq görəndə. Də ən çox sevdiyim şeirlərdəndir. Aytel yazmışdım, yenə o bağ olaydı, Mikail Müşfiqin. Əzbər bilirəm düzdür. Yenə yazıb mənə hədiyə vermişdi. Bilirdi ki, çox istəyirəm. Yenə o qumlu sahil, sular ötəyi de dil-dil. Saçın kimi qıvrılan dalğalara dalaydım, dalıb ilham alaydım. Əndamını həvəslə qucaqlarcan dalğalar, qəlbimdə qasırğalar, fırtınalar coşaydı, qısqançlıqlar doğaydı, məni hirsim boğaydı. Cumub alaydım səni dalğaların əlindən, yapışaydım belindən. Çox gözəl şeirdi, yəqin ki, hamı bilir, bilməyən olmaz. Belə məktublar, şeylər. Arazda oxuyanda sınav imtihanı çağızım. Nə təhər saxlamışam. 501 bal yıxmışdım sınaqdan. 503 bal. Xarici dili üzrə yazıb burada. Üçüncü qrupa hazırlaşırdım. Sınaqdan. Mövzu sınav imtihanı da saxlamışam.
Bu nedir? İmtihana giriş nömrəsi. Bu da nənəmin nəvələrinə yazdığı şeirdir. Yadigar saxlamışam. Bir gün oxuyaram, bu gün oxumaq istəmirəm. Bir gün oxuyaram bu şeiri sizə. Neyse, bunları yürüm. Xatirə dəftərindən biraz göstərim. Bu da imtihanda, tarixdən məktəb imtihanımızda 13 nömrəli bilet düşmüşdü. O da qızlarda şparqalka var idi. Mənə vermişdilər, uşaqlar da hansındasa. Həmin şparqalkanı da saxlamışam ki, bu mənim imtihanına xilasımdır. 5 almışdı imtihanda. Tarix müəllimimə eşitməsin. Deyəsdən, tamam. Oxuyan olmuşam, tarixdən həmişə 5 almışam dərsdə də. Amma ki, imtihanda... Baxma da, adamın dəstək olanda yaxşı olur. Xəta edənlərin ən xeyirlisi tövbə edənlərdir. Hər insan oğlu xəta edər. Belə-belə şeylər. Səçiyinə bacım yazmışdı. Balaca idi yəqinimdir. Kandil bayramın mübarət. Bunları yığım. Bu da xatirə dəftərim. Burada mən suallar zatı yazmamışdım. O vaxt klon üçün olsun məşhur idi. O nakliyakaları da ən çox. Amma yazmışdım ki, elə xatirə verirəm. Kimin nə ürək sözü var, sən nə tər xatırlayım, ya mən nə tər xatırlayasam. Belə sözlər yazsaz, bəs demişdim. Əvvəl neçə il qabaqdan verim, uşaqlara vermişdim. Belə 9-cu sinifi qutaranda vermişdim ki, ayrılanlar var idi. Sonra 11-i qutaranda verdim. Uşaqlara yazmağa, qrup yoldaşlarıma da vermişəm. Hətta yazmaq üçün kurs yoldaşlarıma, qohumlardan bəzilərinə, müəllimlərimə vermişəm. Hamısı ürək sözlərini yazıb. Keçmişdə ən çox uşaqlar, qızlar bir-birinə nə yazırdı? Alovlu ürəkdən soyuq dəftərə yazıram əbədi çiçik xatirə. Oxuduqca sərin, duyduqca dərin, böyük mənası var bu xatirənin. Belə yəni ki, belə xatirə yazıram güldən, çiçəkdən, nə bilim, bilirsiniz da. İndi oxuyursan, deyirsən. Amma bir də burada Sevinç müəlliməmin bayaq kitab verən ədəbiyyat müəllimi. Mən elə ondan ilham alıb müəllim oldum. O qədər həvəsləndirdi ki, sağ olmuş. O yazdıqlarını sizə oxumaq istəyirəm. Baxın, gülləri də özü yapışdırıb bilirdi ki, mən gülü çiçəyi çox istəyirəm. Həmişə mənə deyirdi ki, sən fərqlisən də, yəni sən kimi düşünən insan qabağa çıxsa xoşbəxt olasın, həyata sən kimi baxan, sən anlaya bilməyən insan çıxsa qabağa, sən xoşbəxt ola bilməyəsi. Bilirdi ki, şeylərdən xoşum gəlir, şeylər yazmışdı. Bu sevgidən sən qorxursan, eybi yox, mən sevərəm içimizin yerinə. Bu eşq üçün bir gün dara çəksələr, mən gedərəm içimizin yerinə. Məşhur şeirdir, bir yoxanmaz. Sırı bu şeirdən çox xoşum gəldi. Onda yazıbma, bir nəğmənin sözündə, çiçəklərin gözündə, ürəyinin közündə sən məni görəcəksən. Gecəndə, gündüzündə sən məni görəcəksən. Bunu deyirsən, bu bəndə özündən yazmışdı əlavə kimi həmin şeirə. Bir şeir var, mənə dərd verib getmə, dərdimdən öləcəksən. Hara baxsan, qarşında sən məni görəcəksən. O peşiman yollarda, axıb gedən sularda, hər gecə yuxularda sən məni görəcəksən. Dalında deyə bilərəm, əzbər bilirəm bütün bu şeirləri. Dən düşər qara tilə, göz yaşın dönər silə, gözünü yumsan belə sən məni görəcəksən. Bu Mən istəyirəm ki, bu xatirə dəftərində çox gözəl rəh sözləri var rəfiqələrimin yazdıqları, şəkillər çəkib, kimin ürəyində nə gəlir, mənə istəyir, hamısını yazıb da, dalda da nömrələrin yazmışdım ki, heç olmasa əlaqə etməsin. Çox şeylər var, amma ki,
Mən bir dənə həmin müəllimənin yazdığını oxumaq istəyirəm. Həmişə həyatımda onun yazdığı sözləri oxuyub özümə təsəlli tapmışam elə bu gündə. İstəyirəm qoy sizin üçün də oxuyum. Bəlkə kiminsə kiməsə yararlı olar, kiməsə maraqlı olar. Yoxsa ki, burada Jaliyə, Şəbnəm, bunlar qrup yox, institut tələbə yoldaşlarım yazanlardır, səfa. Hamısını gəlib tək-tək oxumuşam, təzdən-təzdən. Bir dənə bu müəllimə yazanları yazım, oxuyum sizə. Bəlkə kiminsə həyatına bir uyğunluğu olar. Əziz, gözəl və ağlı Natəvanım, doğrudan da zaman iti bir uçuşla irəliyə doğru gedir. Sanki ilk sevda yürüşündə olan çapardır. Budur, 11 il su kimi axdı, şimşək kimi çaxdı. Məktəb illəri ömrün ən paç, ən zərif çağıdır. Son zəng ifadəsi bir qədər zəif səslənir. Çünki həyatda ümumiyyətlə son yoxdur. Bir yolun itimi, başqa bir yolun bitimidir. Mən günəşin qürubunu dünyalarca sevirəm. Çünki o dəmdə günəş min rəng verir, min duyğu oyanır. Yana-yana, sızlaya-sızlaya çəkilib gedir. Nə xoş ki, sabah daha qüdrətlə doğacaq. Sən hardan biləsən, axşam şöləsi niyə aynaları alovlandırır? Bəxtiyar Vabzadədən yazıb. Natəvan, siz 11-cilər məktəb ömrünüzün son səhifələrini yaşayırsınız. Mayın 31-də insafsızcasına məktəb simfoniyanızın son akordları vurulacaq. Fəqət qəm yeməyə dəyməz. Yeni möcüzəvi gənclik qanı daşacaq. İnsan ömrünün hər bir mərhələsi məktəb illərinin təravətini, sehrini silə bilmir. Müəllimlər, sinif yoldaşları adamın yuxusuna girir. Sonra da elə bilirsən ki, bir də şagird olacaqsan. Həqiqətdir. Ah, qayıdıb bir də uşaq olaydım. Bir gül açıb ondan sonrası olaydım. Şəhriyardan yazıb. Natəvan gülüm, sən mənim könlümə yaxınsan, şeirlər, nəğmələr qədər. Mənim qəlbimin lövhəsində sənin adın yazılıb. Sənin incə duyumun, dərin xəyal aləmin, zəngin mənəviyyatın səni çox-çox uzaqlara aparacaq. Mən ərk edərək sənə bəzi tövsiyələr vermək istərdim. Həyatda hər zaman öz mənliyini, ləyaqətini qoru. Mənən, qəlbən, ruhən və əqlən o qədər zəngin ol ki, sənə heyran qala bilsinlər. Dağlar qədər uca və sadə ol. Şöhrət, adsan, fəxri fərmanlar, belə çürük aldanışlara uyma. Gör Nəsimi nə gözəl deyir. Şəms mənəm, qəmər mənəm, şəhid mənəm, şəkər mənəm. Ruh-i rəvan bağışlaram, ruh-i rəvanı sıxmazam. Natəvan, çiçəklər qədər məsum yaşa. Xırda söz söhbətlərin, çirkin fikirlərin yanından yer kimi ötüb keç. Hər zaman könlünün pəncərələrini gözəlliyə, kamilliyə, elmə fəzilətə aç. Qəşəng qızım, mən sənə sağı solu, gül çiçəyə qərq olmuş, sevgi və hikmət dolu, nəhayətsiz yollar diləyirəm. Bütün arzuların yarpaq-yarpaq döyərsin, çiçəyə açsın. Ömrün günəş qürubu enməsin. Böyük sevgilərlə sənin sevinç müəllimən. Digər müəllimlərim də yazıb. Dayanır müəllim, Vaqif müəllim, Gültəçin müəllim. Hamısına çox sağ ol deyirəm. İndi də izləyən müəllimlərim var. Amma bu müəllimin yazdıqlarını tək özüm üçün yox. Yəni, mənə yazdığı bu hər bir insana aid olan bir şeydir ki, nə olur olsun, başınıza nə gəlir gəlsin, heç vaxt kiminsə sizi alçaltmasına imkan verməyin. Həmişə başınızı diş tutun, uca tutun. Ləyaqətinizi, saflığınızı, mənliyinizi həmişə qoruyun. Belə, bu da mənim xatirə dəftərim. Şəkillərimdən də biraz göstərə bilərəm. İstəyirsinizsə, göstərin, baxın toy şəkillərimi, məsələn. O vaxtı oxuduğum, ən çox oxuduğum jurnallarda bunu arazdan vermişdilər qadın. Bizim dünyamızda. Sonra bu ailəm jurnalına abunə idim. Hər ay mütləq alırdım, mütləq. Özdə hərəsini bir 2-3 dəfə oxumuşam, nə yalan deyim. Həmişə deyirdim ki, kimlə ailə qursam, verəsim həmin oğlan da toyumuzdan qabaq bu jurnalları oxusun, sonra evlənəm. O qədər maraqlı şeylər yazılırdı. İndi bilmirəm bu jurnallardan yenə var, yoxsa yox. Hər şey var da içində, ailə, uşaq, məişət problemləri, insanlıq. Yəni, insanı həyata hazırlayan hər bir şey var. Bu, Rəsulla nişanımız, bəliyəmiz də çəkilən şəkildir. Bir yerdə çəkdirdiyimiz ilk şəkilimiz hətta 2008. Bu da albomlardır, uşaqlıq albomlarım, baxca illərim, məktəb, qohumlar. O da atıramdır. Bunu atıya almışdım.
O vaxt içindən səslimi qoymuşdum. Götür. Kimdə o? Mənə. Da tələbəlik illəri şəkillərimizdir. İnsta şəkillərim. Uşaqlarımızın. Что за книжки тут? В мектепте. Это что за книжки? Солнце не мета. Мэм. Мама. Мэм, какая? Что это за книжка такая? Ола, мэм, журналарм, да, мне едно твое. А можно я посмотрю? Можно? Можно, бах. Солнце счастье. Mən 11-i qutaladım, bacım biri. 11 yaş var, gündüz var, 10 yaş, 11 yaş. Ay, mama. Yaxtabın etkisi. Bacım, sırnalar çıxarım. Yaxtabın etkisi. Biraz kursun. Baxdım, baxdım, belə çox göstərdim mi? Mama! Ailəmiz. Anam, atam. A kimdi? Bax, bu başarılı mənə. Bu kimdi? Aysi xala, mən. Mən? Da babalarımdan çəkdirmişəm, içsiyimdən də yadıcı o şəkil. Gə bu? Bu da ana babam. A gə tvoy sestriyonki? Gə tvoy sestriyonki? Rəhmət eləsin. Mama, baxa, gə tvoy sestriyonki? Gə yəni? İstərim ki, albumlar çoxdur, vaxt azdır. Uşaqlıq albomudur bu anam anda olandan saat 8:30-da səhər. 90-cı ildə dünyaya gəlmişəm, bunun hamısını yazdım, hər yerimə nə vaxt işim çıxıb. İlk addımlarımı nə vaxt atmışam, babanı ilə qumralda. Xərdar göstər, bu kimdir? Belə İlyasla qumral. Bu kimdir? Qumral? Ayda İlyas? İlyas, hə. Mən deyir, ən qabaq ata demişəm, sonra nənə, mama, əzicər və s. Bir yaş yarım olanda hər şey demək istəyirdim. O kimdir, ay mama? Mamam yazdı, o hələ yemək qutusunun üstündə şəkillər də yapışdırmışdı, yediyim yeməklərlə. O kimdir, o kimdir, o kimdir? O hələ, ayda uşaq, ilk dəfə 7 ayım olanda xəstələnmişəm, 8-ci aylarım dişlərim çıxmağa başladı. Onda qızdırmam oldu, onda yazdı mamam. Bir ay bulma, çox maraqlı uşaq. Ayda qıbı. O da mənim, anam, atam. Bulacaqsan. Ana nədir sənin? Nənədir, ha, sən nənən də, mən yox, o babamla. Çoxdur şəkillər. Bu kimdir? Mamam, atam, babam, o da mən. Babam mənə çox istəyirdi, tez-tez fotoqraf gətirirdi ki, nəvəbinin şəkillərini çəkin. Belə çox şəkillərim var. Стой, мама, стой. Это где-то с Мишкой было что-то. Это кто? О, да, ему на хуто. Буля? Да, мене. Почему ты? Да, пахта счастливым, да. Солмаз мэлю. А где ты, мама? Мэн. Вот эль. Сэн-сэн. Хэй. О, почему ты? О, да, мене мада айсэхала. Да, пахта счастливым. Хада айсэхала будет? Молодец, кыз. Kim oxşayam, banu oxşayam, yoxsa qumrala? Deyirlər, banu sağa oxşayda. Mən banuyam. Sən banuysam. Yığışlar o gündə bu tələsikdə albomları qoymuşum. Bu toy albomumuz. Bu kimdir? Mamadır. Bu qız toyumuzda. Maminin ata. Bu da oğlan toyu. Toy şəkillərimiz. O nədir?
Çünkü. Benim de, ama da. Bu da atadı. Bu da. Bu da zakslar. O nerede? Что это за красная штука? Попаши на шалба астлада джали. Астны жима аш малый дилер. Бездым. Кол чачырух. А бу? Тойымызды буда, той шачырлармыз. Мама, это... Иншалла. Это было? Там была за картинка, да, вот это? Бита джаленда, шача, диски коярам, той диски. А это что написано? Куда фе вахт олмады. Хеч озым да бахмамшам, хеч не я. Надо. О, шадлыгы бе надо шати сарай. О, стой, стой, дай посмотрю. Это что? Торт едет. Торт? Торт едет, а еда. Эй, Вала, что это за белая штучка? Белая какая-то. О, не, нет. Ой, а кто, кто это? Чем же это шутка, когда кто был на том чем-то? Так, ой, не, ро. Да-да. Да-да. Kaynanam, kaynatam, kaynanarım, eltilerim. Bunu bile aile bir şekil. Bu baba. Bu da babadır. Bu da babanın iş yoldaşıydı. Bu şimdi? Bu da kızlardı, kuzenler. Bu da şimdi? Bu da menem, bu da ata. Это мы уже видели. Жирмиштук. Асинда жирмамышты ма? Жирмиштук бұны жирмиштук. Қарасында егін сіз жұмысыз бала жалақты. Это где было? Где это было? Она атама жөндәмішті бақты сілейді. Стой. Что это? Кто это? О, Сачина халада, без нас отвечать-то нечто. Да, мама, да, та. Вторая какая-то. Таян, да, кусом бойбаха. Ну, хай, вторая. Вот это что? Это что она схватила? Я буду рису вон дайся джельды. Очень ты? Ислам какая что? Да балачи дэля бы джельды. Тайна много. Очень ты? Bu da İlyas'tı. Bu da Balacadı. Sevinç halan toyuna gelmişti. Oy, Balacadı İlyas. Ne Balacadı? Bacımın Sevinç'in toyu da. O da görmüştü İlyas bu. Sağ yoldaşı bunu. Rahmete çetti. O da görmüştü bunları. O da görmüştü İlyas bunları. O şimdi? Bu da Azerdayan toyu da. Bu da Eşad Emin toyu da. Bu bizim böyle şekillerimizdi. Nişanımız veliyede hele. Anam atam, kızlar, halam. Bunu kim çeçti be? Onu seçine halı değilsin. Yoksa şimşesini kıldır. Bu çırlan sayfada hemen. Это ты показывала, мамочка. Bu kadar. Это ты показывала, мама. А это можно было поставить или повесить? Ха, канал açandan bu yana haça yazırdınız, xatirə qutunuz, toy şəkilləriniz. Nə bilim xatirələriniz. Çalışdım belə sizə də göstərim müəyyən qədər, sizinlə də tanış eləyim. Hər halda maraqlıdır. Yəni mən blog kanalıyam, gündəlik həyat paylaşdığım üçün. Bunların da sizə maraqlı olduğunu anlayıram. Da toy şəklimizdir. Cüzcünün qabağına qoymuşuq. Üstünü örtürəyəmişə belə. Çünki burada yaşamırıq illərlə. Bu da baxça şəklimdir. Çərçivəyə salmışam. Bir də bizim dövrün gəlinləri. Belə bir şey olmayanı varmı? Nişana qoyulan. Heç işlətməmişəm demək olar ki. Bir iki karandaşını götürmüşəm, qalanı durur. Bu kitabları da aparmaq üçün qoymuşam, oxumaq üçün aparasıyam özümlə. Bir iki uşaqlar gətirənlərdir, yolda oxuduqları. Bir də özüm üçün oxumaq üçün biraz qaynanamdan kitablar götürmüşəm. Bir də özümün kitab qutum vardı, anam geldi, oradan seçib öz kitablarımdan götürmüşəm. Hələ bəziləri maşında saxlamışdım, heç düşürməmişdim. Bu dəfə bunları oxuyaram inşallah.
Bu Nəzakət aləmində çox gözəl kitabdır. Hətta oxumuşam da. Bu da gəlin gözcüsü, lampası, badiyası. Uşaqlar elə qəribə baxırlar ki, amma bunlar bura niyə yığmışam? Bu nə bir-birinə uyğun olmayan əşyalardır bu şkafda. Heç düzgün izah eləyə də bilmədim. Adətən önlərimizdir, elə durub. Belə, bu da dəftər kitab, bayaq göstərdiklərim. Bu veşlər də, əşyalar da kənarda durur. Deyərsiniz ki, bunları niyə töhmüsünüz? Bunları Moskvaya aparmaq üçün yığmışam. Bir-iki süfrədir, yataq örtüləridir, təzələrindən. Burada, orada da çoxdur. Dedim ki, aparım, burada da təzələr işlədim. Onsuz da hər dəfə forma dəb dəyişir. Və bu qədər. Sağ olun ki, izlədiniz. Dəstəyiniz üçün hər birinizə təşəkkür edirəm, rəylərinizi gözləyirəm. Sağ olun, sağlıqla qalın. Bəyən işarəsi basmağı unutmayın. Hələlik.